Son zamanlarda bir grup şəxs özünü Capital Bank'ın əməkdaşı kimi təqdim edərək vətəndaşlara müxtəlif nömrələrdən zəng edir və onlardan kart məlumatlarını tələb edirlər. Vəziyyətdən bir xəbər olan vətəndaşlar isə buna inanaraq şəxsi məlumatlarını onlarla bölüşür və nəticədə onlar kart hesabındakı vəsaiti mənimsəyirlər. Bu, fırıldaqçılıq hallarının artması ilə əlaqədar hüquq mühafizə orqanları bir neçə şəxsi həbs etsə də onlar bu əməllərindən əl çəkməyi bilmir. Biz də Kanal 13 olaraq bildiririk ki, şəxsi məlumatlarınızı tanımadığınız və etibar etmədiyiniz şəxslərlə bölüşməyin. Bankdan gələn zənglər zamanı məlumatlarınızın təhlükəsizliyindən əmin olmadığınız müddətcə kimsə ilə şəxsi məlumatları paylaşmayın ki, fırıldaqçıların bu dəfəki qurbanı siz olmayasınız. Salam əleyküm. Salam əleyküm. Bəli, nə üçün zəng vurmuşsunuz? Capital Bank, bəli. Nə üçün zəng vurmuşsunuz? Kartal Bank sizi narahat ediyor. Adım Hayal Hüseynov. Buyurun buyurun Hayal Bey. Bugün adınızdan perivod getirdim. Perivodu silemirsiniz. Bəli eriyirik. Bəli. Necə bir perivod getirdim? Köçürmə deyirsiniz? Bəli bəli köçürməni deyirik. Bəli bəli. Nə olub ki? Nə problem baş verib ki? Bu Arzu Məmmədova 250 manat siz köçürdürdünüz. Arzu Məmmədova 250 manat. Hansı hesabdan köçürülübdü? Sizin Capital Bank kartınızdan. Və köçüb, yəni orada nə problem var ki, yəni köçürmədə? Yəni bu uğurlu gedirindi sizin kartınızdan. Bu perivodu siz eləməmsiniz? Xeyr, xeyr. Kəmət zəmətəliyyat kartınızı itirməmsiniz? Xeyr, xeyr, üstümdədir. Nömrəsini deyə bilərsiniz bizə? Kartın nömrəsini? Bəli. Nə üçün lazımdır ki, bu kartın nömrəsi sizə? Mən məlumatı göndərirəm texnika dilə yenidən yoxlanmışlar. Sizin bir banka kartınızı giriş olunmuşdu bu bank adresi ilə. Vay, vay, vay. Sizin bu adamı ləğv eləməliyik indi sizin şotunuzdan. Narahat olmayın, tüm perivodları biz görüb durdururuq, dondururuq bank sistemində. Bəli. İndi kartın nömrəsi mənə verərdiniz, biz yoxlanışa göndərim məlumatı texnika dilə. Sizin adınız necə oldu? Xəyal Hüseynov mənadır. Xəyal Hüseynov. Başa düşdüm. Siz mənim bank məlumatlarımı görmürsünüz orada hal-hazırda özünüz? Hal-hazırda yox, görmürük. Mən adi menecerim. Mən məlumatı indi sizdən alıb göndərim texnika dilə. Onlar öz sistemi ilə məlumatı baxıb, yəni sizə verəcək. Siz məni üstünüzə bağlaya bilərsiniz o görən adama. Mən onunla danışım ki, mənim kartım bloklasın da, yəni bir də. Yox, yox, narahat olun. Bizim danışımızı sizinlə heç kim eşitmir. Sözləşik onu danışırdı da. Yox, əstəxvallah, niyə narahat olun? Yazılır. Əksinə siz çox sağ olun ki, belə məlumatları bizə bildirirsiniz. Mən kartımın nömrəsini verim sizə hal-hazırda. Bir dəqiqə, bəli, bu kart sizin adınızdadır. Mən bu məlumatı indi göndərdim texnika dilə. Onlar öz yoxlanmaq üçün görəcək. Mən indi sizinlə bu kartın pin kodu deyişib sizə yeni pin kod göndərəcəm indi. SMS-lə Capital Bank'dan. Çünki köhnə pin kodunuz uzun başqa adamlarla işlənir. Bir dəqiqə zəhmət olmasa. Pin kodu göndərirsiniz hətta. Ya siz onu dəyişməyin, ya mən özüm dəyişərəm pin kodu. Biz onu özümüz indi dəyişməliyik, çünki köhnə pin kodunuz uzun başqa adamla işlənir. Yəni bu adam yenidən sizin şotunuzu girməsin deyənə bu pin kodu biz dəyişməliyik. Ay dədə, hansı? Telefon nömrəmizə. Mən indi sizin, siz bank sistemiyle sizin köhnə pin kodunuzu deaktiv edəcəm, bu yeni pin kod aktiv olunsun deyənə. Bəli, bəli. Deməli olsa köhnə 4 rəqəmli pin kodunuzu mənə deyərdiniz. Bu pin kodu deməkdən ötürü mən bir təhlükəsizliklə bağlı sizə bir neçə sual verməliyim. O sualları keçsəz, mən o kodu sizə təqdim edəcəm, müəllim. Bəli, işləyəm sizi. Zəhmət olmasa, şəxsiyyət vəsqənizin pin kodunu təqdim edə bilərsinizmi? Mən araşdırım, siz həqiqətən Capital Bank əməkdaşısı yoxsa yox. Bəli, ola deyə bilərəm sizə, amma ki, indiyəcəm mən sizin şotunuzda deyiləm də, indi üçüncü adamı ləhv eləməliyik biz. Və bu pin kodu mən deaktiv eləməliyəm, ona görə sizdən o köhnə pin kodu istəyirəm, yeni pin kodu istəmirəm. Bilirəm, amma təhlükəsizlik səbəbinə siz müəyyən, belə deyək, suallara cavab verməlisiniz ki, mən sizə ayrı deyim, siz kimsiniz? Yaxşı, yazın mənim pin nömrəmi. Deyin. Şəxsiyyət vəsqəsinin pin nömrəsini. 7 7 K 7 K, aha. O Bəli 9 9 L El 8 T T
Bəli, bəli. Tofiqin tesi. Bəli, Tofiq tesi, hə, Tofiq. Məlim, bizim sistemdə hal-hazırda baxırıq, bu şəxsiyyət vəsiqəsi fin kodu sızdırılmış məlumatlar arasında görsənir. Və bizdə olan məlumatlara görə siz hal-hazırda phishing-lə voice üzərindən phishing-dir bu. Sizin haqqında hal-hazırda danışıqlar qeydə alınırdı və bu danışıq müddətində bizdə sistemdə əməliyyatlar gedirdi sizin yerinizin təyin olunması məqsədi ilə də. Üzrünü sayın, biraz sizə əziyyət verəcəyi bu baxımdan. Hal-hazırda bir qrup bizdən çıxıbdır, indi sizin olduğunuz yerin təyin olunması ilə bağlı hərəkətə keçiblər. Böyük ehtimal siz xarici nömrədən bizə zəng eləmişsiniz və zəng eləyən zamanda caller ID spoofing-dən istifadə edirsiniz və hal-hazırda gördüyümüz nömrə də sizə aid deyil. Amma problem deyil, vəziyyət nəzarət altındadır. Bir neçə qrup artıq bununla bağlı tutulubdur. Böyük ehtimal sizinlə də bağlı tədbir görüləcək. Mənim zənginiz üçün təşəkkür edirəm. Əziyyət verdiyiniz sizə də bu qədər caller ID spoofing üçün bəli, pul ödəmişsiniz. Bizə belə zaman ayırdınız, amma yanlış adama zəng vurmuşsunuz müəllim. Elə biraz söhbətə tutdum, görüm nədir. Doğru iş görmürsünüz də, yəni bu iş deyil həqiqətən.